Ben Azer Enerji Smart Enerji'nin sizin o rehberiniz, yansıcı sözde duran ne deyir sizce? Biz değil, bize bakmadılar. Her gün her gün Bakmadılar. diye bugün sabah değil, bugün sabah fırladılar. Yani geniş Yani savunma 44 günün muharebede can koyan bir veteranlarımız, Qarabağ Muharebesi veteranlarının emek hakkı verilmir. Alabilir miyiz? Alabilir derdimiz tüm Yani Mingəçevir şəhərində işləyirsiniz, Azər Enerji Smart MMC-nin işçilərisiniz. İşləyirsiniz. 2 ayda acından ölürsünüz bizə. Ödəyə bilmirik, çatdıra bilmirik. 396 manat maaş verirlər, 437 manat parsalla göstərir. Biz de pulu da ala bilmirik. Oradan gəlir vericilər tutulur. Halbuki prezident, cənab prezident deyib ki, veteranlara qarşı göstərsin. Amma görürüm, gəlir vericilər azad olsunlar. Ancaq bunlar xeyri yoxdur. 2 ayda əmək qalmırsınız. Almır, yox. Kime deyirsən deyir, mənlik döv mühasibatçılıqdır. Mən də bizim başımızı qatırlar. Mən də xahiş edirəm bütün Azərbaycan Respublikasının baş prokurorluğuna, əmək vətikinə, cənab prezidentimiz, ali baş komandanımız İlham Əliyevə xahiş edirik və imkanlı şəxslərdən xahiş edirik, müvafiq yəni şəxslərdən xahiş edirik. Bu iki Qarabağ müharibəsi veteranlarına kömək eləyin. İşləyirlər işlərində, yəni görürsünüz ki, qeyri-qanunsuzluqdur. Əmək vətçiliyi hara baxır, bilmirəm. Texniki bezopasını deyək də, yəni Rusunda dediyim, üzr istəyirəm. Bəli. Xahiş edirik bu iki şəxsə, Mingəçevir şəhərinin müharibə veteranlarıdır. Yəni hansı ki, Suqovşanda, Qubatlıda, Zəngilanda, Cəbralda döyüşən bu şəxslərə. Vətənimizin borcudur, borcumuzu da eləməliyik. Yəni o məmurlar baxsın buna, utansın ki, bu şəxslər can qoyubdur orada. Mən artıq şey istəmirik. Bəli, işlədikləri maaş istəyirlər. Məzuniyyətə belə buraxmırlar. Deyirik, məzuniyyət deyil, məzuniyyət yoxdur. Tarifadımız, rəsmi işlə işləyirik. Gəlir vericisi, ödürük, ödəməməliyik. Kimə deyək? Paşa eləyək, adətli qurumlar bizə kömək eləyin.